Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. İstilik qiymətlərində artım olmayacaq. Biden-Erdoğan görüşü ilə bağlı sensasyon iddia. Hibrid avtomobillər vergidən azad edilir. Türkiyə ilə sərhəddə 350 həbçi göndərildi. Türkiyə liderliyində mühüm təlim keçiriləcək. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. İstilik mövsümünün başlaması ilə əlaqədar istilik qiymətlərində dəyişiklik edilib-edilməyəcəyi məsələsinə aydınlıq gətirilib. Bu barədə Azər İstilik Təchizatın şöbə rəisi Rafiq Əliyev məlumat verib. Onun sözlərinə görə, istilik qiymətlərinin artırılması nəzərdə tutulmayıb. Hazırda əhali qrupu üzrə 1 kvadrat metr yaşayış sahəsi üzrə aylıq tarif 15 qəpik, qeyri-əhali qrupu üzrə 1 kub isidilən həcm üçün aylıq 25 qəpik, 1 gigakalori üçün isə 30 manatdır. Qeyd edək ki, Dağlıq və Dağətəyi rayonlarda noyabrın 1-dən istilik mövsümü başlayıb. Digər rayonlarda və Bakıda isə istilik noyabrın 15-dən veriləcək. ABŞ prezidenti Biden Romada görüşdüyü türk həmkarı Erdoğana Türkiyə ilə münasibətləri yaxşılaşdıracağı sözünü verib. Bunu türk siyasi ekspert Məhməd Acət deyib. Görüşün iki tərəfli münasibətlərdəki problemlərin müzakirə olunduğu hissəsində Joe Biden hakimiyyət müddəti ərzində Türkiyə ilə əlaqələri yenidən yoluna qoyacağına söz verdikdən sonra çox maraqlı bir cümlə işlətdi. Son 7 ildə prezident kürsüsündə otursaydım, bu problemlərin heç biri olmazdı, ekspert bildirib. Acət qeyd edib ki, Biden son 7 ildə təkcə Donald Trump dövrünü yox, həm də özünün vaxtı ilə müavini olduğu Barack Obama'nın ikinci hakimiyyət dönəmini də xatırladıb. Stat. ABŞ-ın hazırki prezidentinin təkcə Trump'ı deyil, həm də münasibətlərin pisləşməsinə səbəb olanlardan biri kimi Obama'nı nəzərdə tutması olduqca maraqlıdır. Beləliklə, Biden 15 iyul çevriliş cəhdi də daxil olmaqla Türkiyə-Amerika münasibətlərini ciddi şəkildə zəhərləyən bir çox antidemokratik təşəbbüslərdə günahkar olmadığına Erdoğanı inandırmaq istədi. Statın sonu. Azərbaycana idxal edilən bir sıra hibrid avtomobillərin idxalı və satışı vergidən azad edilir. Bu barədə məsələ Vergilər Məcəlləsinə təklif edilən dəyişiklikdə öz əksini tapıb. Belə ki, məcəlləyə təklif edilən dəyişikliyə əsasən istehsal tarixi 3 ildən və mühərrikinin həcmi 2500 kub santimetrdən çox olmayan hibrid avtomobillərin idxalı və satışı 2022-ci il yanvarın 1-dən 3 il müddətinə ƏDV tutulmayacaq. Bundan əlavə elektrik mühərriki ilə işləyən avtomobillər üçün 2-ci və 3-cü səviyyə elektrik enerji doldurucularının idxalı 2022-ci il yanvarın 1-dən 3 il müddətinə ƏDV tutulmayacaq. Bolqarıstan Türkiyə sərhədlərinə 350 həbçi yerləşdirib. Buna səbəb artan miqrasiya və köç axınıdır. Taliban avqust ayında Əfqanıstanda hakimiyyəti ələ keçirdikdən sonra Avropaya köç axını müşahidə olunur. Bolqarıstanın müdafiə naziri Gerogi Panayatov bildirib ki, ölkəsi qanunsuz qaçqın keçidlərini əngəlləmək üçün sərhəddəki polis qüvvələrinə dəstək məqsədi ilə 350 həbçi göndərib. Onun sözlərinə görə sərhədə əlavə qruplar da göndərilib. Bolqarıstan Daxili İşlər Nazirliyi bəyan edib ki, bu ilin ilk 9 ayında 6500 nəfərdən çox insan qanunsuz yollarla Türkiyə-Bolqarıstan sərhədini keçib. Qardaş ölkədə Türkiyə Hərbi Dəniz Qüvvələrinin komandanlığı ilə Şərqi Aralıq Dənizi 2021 dəvət təlimi başlayıb. Mərmələ dənizindəki Aksaz dəniz bazasında TCG Bayraktar gəmisində keçirilən brifinqdə polkovnik Güneyt Talayman təlimlərin noyabrın 12-sinə qədər davam edəcəyini açıqlayıb. Qeyd edək ki, təlimlərə 10 ölkədən 35 gəmi və 5000 hərbi personal qatılıb. Polkovnik təlim çərçivəsində 2023 və 2028-ci illərdə NATO müdaxilə gücü tərkibində dəniz komponent komandanlığı kimi mühüm vəzifəni üzərinə götürülməsi planlaşdırılan Türk dəniz qüvvələrinin müşahidə edilməsinin hədəfləndiyini vurğulayıb. Təlimə Bəhreyn, İraq, İordaniya, Liviya, Nigeriya, Pakistan, Oman və Ukraynadan 11 müşahidəçinin də qatıldığını bildirən polkovnik Talayman 7-10 noyabrda müharibə və böhranın idarə olunmasının ssenarisinin eyni anda icra ediləcəyini açıqlayıb. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.